işçi ilerisinde iki dəfə 1000 manat, 1000 manat belə həmin layihəyə buna kömək göstəriblər. Həmin şəxsən pulu kimə təhvil verdilər? Birinci müavinə vasitəsilə. Pulun alınması ilə bağlı birinci müavinə göstərir kimin tərəfindən verilir? Mən tərəfindən. 2015-ci ildən Güney Avrupa İcra Hakimiyyətinin başçısı Cemil Cəfərovun tapşırığı əsasən, deməli, kommunal müəssisələr komandantından hər ay 1500-2000 dəyərində pul vəsaiti idarə müdürlüyünə tapşırmışıq, gətirib verib, avadlıq işləri görmək üçün. Eyni zamanda Səhiyyə Müdürü 2018-dən Elmila Doktor Səhiyyə Müdürü olduğu devirdən onu tapşırıq vermişik, avadlıq işləri görmək üçün. Həndə görülən avadlıq işləri görmək üçün 2000-2500. Axır vaxtlarda cənab başçının tapşırma əsasən 4 manat dəyərində pul gətirib verib cənab başçıya Cəhun Cəfərova şəxsi kabinetində vermişəm. Təhsil şöbəsindən ildə bir dəfə 2017-ci ildən 2019-cu ilə qədər sentyabr-oktyabr aylarında bir dəfə tapşırıq verib cənab başçı Cəhun Cəfərova tapşırıq verib həmin tapşırıqa əsasən ildə bir dəfə 35-40 dəyərində, manat dəyərində pul toplanılır. Cəhun Cəfərov Çilan rayonu icraçılarının başçısı Cəhun Cəfərov'u öz otağında vermişəm, oradan 2000-2500 manat dəyərində mənə pul qaytarılır. Xoyun Məhəmmədən Ataçıoğlu 2019-cu ilin 17-ci oktyabr ayından Gülənmə Narkotik Məsələ Komandantında rəis vəzifəsində çalışmışam, işləmişəm. Hal-hazırda işləyirəm. 2019-cu ilin oktyabr ayından hər ay 2000 manat hakimiyyət başçısı birinci müavini Tacəddin Orta vermişdir. Tacəddin müəllimə 2000 manat pulu vermişik işimizə qalmaq üçün, vəzifəmizə qalmaq üçün. Mən Sadıqov Əmir Müşfiqoğlu, Kürdəmir rayonu yaşıllaşdırma idarəsinin rəisi işləyirəm. İşlədiyim müddətdə icra başçısının tapşırığı ilə birinci müavinin vasitəsi ilə müəyyən məbləğdə, müəyyən aylarda, müəyyən məbləğdə pul verildi. 500 manat, 1000 manat arası.